Salam, bu gün 14 sentyabr 1960-cı ilin bu günü İran, İraq, Küveyt, Səudiyyə Ərəbistan və Venezuela birləşdən neft ixrac edən dövlətlər təşkilatı OPEC-i yaratdılar. Bu gün 14 üzvləri var. Əslində 1961-ci ildə təşkilatı Qətər göz olmuşdu, amma 2019-cu ilin 1 yanvar tarixində dünyanın böyük qaz ixrac edən dövləti alınacağı üçün təşkilatdan ayrıldı. İndoneziya isə bir müddətliyinə öz üzvlüyünü dondurmuşdu. Deməli, OPEC dünya neftinin istehsalının 42% rəhbərliyi edir. Bu da cümlə olaraq 39,3 milyon barelə bərabərdir. Digər bir tərəfdən isə bilinən rezervlərin 70,4% özəlində cəmləşdirilmişdir. 1,2 trilyon bareldir bu. Bu rezervlərin 25,5% Venezuelanın, 23,4% Səudiyyə Ərəbistanın payına düşür. Qaz zəhətinin isə 36% rezervə, 16% isə istehsalına rəhbərliyi edir. OPEC 2017-ci ildə 538 milyard dollar qazanmışdı. 2018-ci ildə bu qiymət artaraq 32% artıb 711 milyard dolları bərabər olmuşdu. Onun isə 237 milyard dolları Səudiyyə Ərəbistana artmışdı. 2019-cu ildə istehsalın 30 milyon barədən aşağı düşməyinə görə qiymətlər 593 milyard dolları bərabər olmuşdu. 2020 və 2021-ci illərdə COVID-19 virusunun gətirdiyi fəsadlarla əlaqədar olaraq istehsal və ixracda kəskin azalmalar olduğuna görə qiymətlər daha da aşağı düşüb. OPEC əslində 7 hegemon şirkət olan 3 Standard Oil, Royal Dutch Shell, Texaco və s. kimi neft şirkətlərinin hegemonluğunu qırmaq üçün yaradılmışdı. 1965-ci ildə mərkəzləri Viyana köçürülmüşdü. OPEC əvvəllər neft qiymətlərinin müəyyən edilməsində rol oynayırdı, amma bugünkü gündə qiymətləri müəyyən edə bilmir, amma qiymətlərə təsir göstərə bilir. Həmçinin istehsalın 23% Amerikanın rəhbərliyi etdiyi İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatına, 15% isə Rusiya, Qazaxıstan və Özbəkistanın birləşdiyi konsorsiyum tərəfindən qarşılanır. OPEC əslində bir karteldir və bir sıra dövlətlərin antitrust qanunlarına görə qeyri-qanuni bir təşkilat kimi tanınır. Amma diplomatik toxunulmazlığı var, BMT-də isə qeydiyyatlıdır.